Buradan qardaşlarımıza demək istəyirik ki, yəni ki biz həmişə kimi xidmətdəyik. Allah sizləri var eləsin. Ali baş komandanımızın dediyi kimi Qarabağ Azərbaycandır. Buradan öpürük şəhid anaların əllərindən. Yəni onlar bizim qardaşlarımızdır. Allah Taala onlara şəhadət qismət elədi. Bizlər də döyüşdə olduq. Allah Taala indi nə etməyə olar? Bizə o şəhadəti qismət eləmədi. O ölənlər bizim qardaşlarımızdır. Allah onların yerlərini cənnətli eləsin. Ailələrinə, analarına, atalarına, bacılarına, qardaşlarına səbir versin. Buradan öpürük şəhid anaların əllərindən. Sağ ol. Sağ olun. Sağ olun.